Aziz dostlar, bugün size güzel çıkılı lalemizle videomu açırıq. Lale belə bizim həyatımızda tifti qapımızda. Ben bunu tərpətməmişəm belə. Xoşum gəlir. Bu biraz balaca lalelərdəndir. O həyətlərdə o yekə olanlardan deyil. Belə bunu saxlamışam burada. Arada bir burada görürsünüz sarda tifti. Kapımızda 3-4 yerdə bundan var. Elə bir toxumu küləyə aparır, atır, nətər olursa elə yaranır. Belə gördüyüm qədər xoşuma gəldi. Şirin balaca lalə. Bunu burada saxlamışam ki, belə çiçəkləsin. Belə rozvur kimidir, belə. Qəşəng balaca laləm. Sizə çardaq gülümü də çəkəcəm indi. Çardaq gülümüz də artıq başlayıb çiçəkləməyə. Bu belə mis qoxulu, çox gözəl qoxusu gələn çardaq gülüdür. Bunu keçən il bundan qabaq geri əkmişəm. Bizim qonşuluğumuzda var bundan. Onlarınki böyük ağaçdır belə hər tərəfə. O qədər də gözəl qoxusu gəlir ki, yolla keçəndə onun qoxusu insanı vurur. Çox xoşuma gəlir. Mən bunu bir əmmimiz var, onun iynəsi vurmağa gedirdim. Onların qapısında çok güzel koku geldi. Demiştim bundan mənə də verərsiniz. O da özü rəhmətə getdi. Amma gəlini sağ olsun paizdə çıxardıq gətirmişdi ki bunu əkərsən. Çünkü babama söz vermişdi deyə. O gəlində onu gətirdi mənə verdi. Allah rəhmət eləsin o babaya da. Arif baba verib bunu mənə. Belə indi bu il ilk dəfə açır bizim həyətdə. Düymələri hələ çoxdur, amma hələ ki bir dənəsi açır. Yekə böyük açan gözəl qoxulu çardaq gülüdür. Belə gözəl görürsünüz ki, yaxşılıq eləməklərin də bizə öləndən sonra da xeyri var ki, onlara baxdıqca deyirik ki, Allah sənə rəhmət eləsin. Belə çalışaq, yaxşılıqlar eləyək, əziz dostlarım, xeyir işlər eləyək, gözəl işlər eləyək. Belə də bunu sizə belə videoda dedim, bu da olsun. Belə yerlərdən də düymələri var. Belə tonları çoxdur. Amma hələ ki belə indi başlayırlar açmağa. Buradan da keçdim bu laləmə. Bu laləm də ən full çiçəklərindədir. Artıq o qədər çiçək açır ki, belə çox çiçəkdədir. Maşallah olsun buna. Bu günlərin bizə iynə vurduğuma bir xalam gəlibdi. Mənə bir dəstə üzərlik gətirir. Deyir ki, güllərin düz ortasından onu askınan. Düzdür, mən biraz elə batıl inançlara inanmıram. Heç yoxumdur da, görürsünüz ki, heç eləməmişəm. Amma o bibimin sağ olsun. Onun gətirdiyi üzərliyi büyün asmışam. Deyir, güllərinə gözləyəcək. Deyirəm, güllərə də gözləyir. Deyir, güllərə daha çox gözləyir. Asmışam onu da. Şimdi bu güllərdən hər yanda satılır. Yəni çoxdur. Hər yanda doludur gülla, çiçəklə. İndi gül alanlar da çoxdur. Mənim özümdə də artıq olanda, istəyən olanda verirəm. Amma indi yəni bunu eləmək lazımdır da. Əkəsən, becərəsən gərək, baxasan. Belə begoniyandır belə çiçəkliyib. Yarpağı çox qızarıbdı. Gün bir ara gün düşür deyə qızarıbdı. Kaloşum yine görürsünüz ki, eyni qaydasında durur. Hələ ki bir şey yoxdur elə. Yeri də yarı kölgəli yerdir. Qəşəng qalıbdı burada. Geranlarım da çox gözəldir. İndi bugün bunlara bir kül verəcəm. İndi bəlkə elə video çəkə-çəkə verdim. Amma bunlar çox çiçək açırlar. Üzə çox güc düşür də bunlara. Ona görə bunlara mən kül vermək istəyirəm. Bu mənim güllərimin içində gəzən arıdır. Ancaq mənim güllərimlə məşğuldur. Şimdi bunlara bəlkə kül verdim. Çünki hazırlamışam. Verməyim qalıb. Çünki deyirəm biraz çox çiçək açırlar deyə qüvvədən düşməsinlər. Bu da görürsünüz en güzel vaxtlarıdır. Ceyran gözü. Qəşəng çiçəkləri, polno çiçəkliyikdir. Yaxşıdır vəziyyəti. Bundan artıracağım bu il xeyli.
İndi çiçəkləsin, bitsin çiçəkləri. Ondan sonra artırmağı düşünürəm. Budaqlarından kəsib artıracağım xeyli. Çünki bu mənim gözləmdir də, bu ən çox xoşladığım. Bakıya gedəndə bir xeyli bazarda gəzdim, bundan yox idi. Bunu mən keçən il almışdım. Bundan yox idi. Şimdi birazdan bunlara kür də verəcəm. Çünki ehtiyacı var. Artıq tonlu çiçək açıq, yorğun düşür. İncəlməyə keçməmişdən öncə bunlara qidalandırmaq lazımdır ki, çiçəklərin açsın. Daha gözəl olsun. Özləri qüvvədən düşməsin deyə. Bu qırmızı qatlı olanım da qəşəng açır. Bu yerli olan növdür. Amma qəşəng çiçəkləyir. Biraz yekə yarpaqdır da. Bunun bir də yarpağı yekədir. Bu da yenə gözəlim. Belə hamısı da çiçəkliyib artıq. Belə gözəlləşiblər. Bundan 2 dənə qab varım idi. Belə böyük. Birini bibimə verdim. Çox xoş duyurdu, ona verdim. Biri də məndə durur. Bu narıncılarım da yenə gözəldir. Bu da ancaq çiçək açan növlərdəndir. Bundan da bir bacım var, ona vermişdim. Mənə şəkillərini atmışdı. Çox gözəl saxlayırdı. Çox xoşum gəldi. Çiçək verdiyin insanlarda elə gözəl saxlayalar da çiçəkləri. Adam onda baxır, xoşuna gəlir. Amma ki, aparırlar, xarab eləyirlər. Məsələn, bərbad hala qoyurlar. Onda hayfım gəlir o güllərə ki, hayf oldu da yəni. Amma gözəl saxlayanlar olanda xoşum gəlir. Deyirəm ki, qəşəng saxlayır da, yəni ölmür də ən azından güllərimiz. Gül saxlaya bilməyən adamların gülləri xarab eləməkdənsə elə gerək heç saxlamasınlar. Kalanşolarım da belə çiçəkləyir artıq. Nəhayət ki, çiçəkləyir. Belə bu gülüm də yaxşıdır. Bunun burasından asmışam artıq üzərliyimi. İlk dəfədir belə şey eləyirəm. Belə astım bura ki, o deyirsə, onu mənə göndəribsə, onu eləyim. Bu da artıq qəşəng çiçəkdədir. Düymələrdə oldu. Bu hissəsində biraz boşluqlar var idi. Burada başqa növdən əkmişəm. Bunun içində ağım da var mənim. Amma hələ ki ağ açmayıb. Amma qırmızı çox qəşəng açır. Bu mor bardovu kimi belə məxməri açan böyük çiçəkli gülümdür. Qəşəngdir bu da. Bu üstündəki göylərdə bizim tənək çardağımız var belə. Görürsünüz, bunu dərmanlayanda onun göyündəndir belə düşüb bunun üstünə. Yəni birdən elə bilərsiniz ki, nəsə dərman vurmuşam, amma yox. O çardağa dərman vuranda belə yuxarı. Onu bunun üstünə də düşübdür. Belə bu gözəlim də artıq açıqdır, qırmızım olan. Biraz gün düşür, yaxşı çəkə bilmirəm. Belə bunlar da açıb. Yəni yaxşıdır güllərim, yaxşı çiçəkləyir hamısı. Gözəldir. Bu da belə gözəllik. Xeyli də qalırlar da, elə bir üstündə xeyli qalırlar çiçəkləri. Biraz belə özüm belə yerəkmişəm ki, yığmışam daha doğrusu qabları ki, çiçəklərin tez tüyməsinlər. Günün qabağında olsa bunlar tez xarab olacaq. Amma belə bura qoymaqda daha yaxşıdır. Bu da gözəl çiçəyindədir. Bu elə ancaq çiçək açır. Yay qışı bunların açan vaxtlarıdır bunlar. Qəşəngdir. Bu da anurəyimdir artıq. Yeni zoğlar da verir. Hələ ki çiçəyi yoxdur, amma təzə yarpaqlar çıxardır. Çox yaxşıdır. Bu da gözəlimdir. Bu da 2 rəngi olanımdır. Bunu çox axtarmışdım. Axırı ki tapdım. Tapan kimi 3-4 dənəsini artırmışam tez. Birinci aldığım bu idi. Bunu budamışdım. Bütün zoğların hamısını ayrı-ayrı əkmişəm. Hamısında bitifdir. Yəni bitməyən zoğu olmalı. Bu böyük çiçəkli olandır. Bu da
Burada olanımdır. Bu da hələ ki yaxşıdır. Çiçəkləri də var, düyməsi də var. Bu gözəlimdir. Bundan xeyli artırmışam. Varım da bundan xeyli. Bu kırmızı olandır. Yerlidir, amma çox çiçək açan yerlərdəndir. Yəni qəşəng açanlardandır. Bunu belə bağlamışam. Gördüm belə aşıq tökülmək istəyir. Allah, bu ne güzeldir. Bu da ancaq çiçək açan növdür. Yəni belə ancaq çiçək açır. Gətirin bunların kürünü də vereyim. Belə sizlə bərabər. Siz də görün. Yəni elə də bilinməyən bir kür deyil. Bu banan qabığını islatmışam. Bu düyü qabında. 4 dənə bananın qabığını islatmışam. Dünəndən qoymuşam suya. İndi onu çalxalayıb təkrar bunların hərəsinin dibinə biraz ondan verəcəm. İndən belə fikirləşirəm ki, ancaq bunlara kür verdikcə, nə elədikcə sizə video çəkəm. Yəni bu daim izləyənlərim görəcəklər ki, mən bunlara nə verirəm. Yəni sirri deyilən bir şey yoxdur, amma yəni olan şeydir də, hamının bildiyi, elədiyi ya eləmədiyini bilmirəm, amma belə bir şeydir. Belə xarab olanların bax belə götürə bilərsiniz. Mən elə götürürüm belə. Belə qəşəng olur. Biraz gün düşür, amma bilmirəm nə tər çəkirəm. Güzel çiçəklərim. Getirin kürü də belə sizlə bərabər verim. Sonra demeyin ki, nə verirsənsə bizə demirsən. Verdikcə sizə deyəcəm artıq. Buradan çəkiliş edəcəm sizin üçün. Belə gətirdim kızlar, belə hazırladım burada. Bax, bu banan qabıqdır. 4 dənə banandır. 4 dənə bananın daha doğrusu qabığıdır. Bunu bu qədərinə suya dünənlərim doğramışam belə. Doğrayıb yığmışam bura. Bunun belə rəngi çıxıb. Mən bunu belə çalxalayıram. Mən buna ayrı su qatmayacağım. Elə sadəcə bunu süzəcəm. Tək başına eləyə bilmirəm. Mən belə video çəkə bilmirəm. Görürsünüz belə. Biraz suya. Belə bunu süzürəm. Xeyli zivzibirlər çıxır da, böyle torpaqda qalmasın. Onda mirçək olur ondan sonra. Belə iyilənir də torpaq. Bunu hər saat vermirəm. Yəni bir dəfə vermişəm. İndi hələ ki bilbeləni süzdüm. Belə xarab yerləri torpağa vermək olmaz da. Yəni bu qarışqa darışar ya. Ondan sonra iyilənər də torpaq nəsə belə şey verəndə süzmək lazımdır. Böyle qara su alınır. Bunu qoyun yerə. Elə sizin gözünüzün qabağında bunu verim ki, siz mənə sonra küsməyin məndən. Bax, belə bunu dibinə verdim. Bir baxdan çəkim. Bax, belə verdim. Az verirəm də, yəni suyu az verirəm onlara. Belə onun torpağında qalsa yaxşı. Çox verəndə də axıb gedir. Yəni onun nə mənası olur ki, axıb gedəndən sonra. Elə biraz dibində qalsa bəsdir. Biraz da bu tərəfindən verim. Görsəm. Üstündən verim. Bir yaxdır. Arı artıq burada geldi. Belə bunu da biraz da buna vereyim. Çəkirəm ki görürlər. Biraz da bu kalonşuya vereyim. Yəni hamısına verə bilərəm. Bu kalandır. Kalaya da verə bilərsiniz. Kalada görürsünüz düymələri təkrar gəlir. Bu biraz qabı yıkadım. Buna çox verdim. Mesela bunlara verim. En qəşəng güllərimdir. Bax, yəni bu ziyanlı bir şey olsa, heç mən bunu bunlara verib sizə də video çəkmərəm də. Ben verdim ona. İndi təkrar yenə bunun qalanında süzüb
Yəni hər dəfə verəndə şey deyirəm də. Süzənimə qoyum təkrar. Bunu biraz üstünə su alım ki hamısına biraz çatsın. Belə süzdüm. Bu qabda qalanın üstünə biraz su alacağım. Onu da çalxalayıb tökəcəm bura. Belə biraz su aldım. Qalan da belə tökürəm. Görürsünüz doğramışam. Belə ta bunu cecəyin atacağım zibilə. Ta bu tutardı da bundan da. İndi bir də ha vaxtsa eləsəm yenə də o eləmədiklərimdən başlayıb verəcəm. Belə yəni elə növbəli bir şəkildə bunlara verəcəm güllərimi. Biraz buna verirəm. Biraz bir gözələ verirəm. Biraz buna verirəm. Yəni hərəsinə biraz daha az verirəm. Düzdür, dünən sulamışam bunları. Amma suladığıma baxmayaraq elə bunun üstündən verirəm ki, qoy xoşları gəlsin bundan. İndi ilə belə qərar almışam ki, nə qədər nə versəm sizə o dəqiqə video çəkəcəm. Belə əziz dostlarım, buradan da sizinlə sağollaşıram. Yeni videolarda inşallah ki görüşərik. Kanalıma abone olun, like edin. Güzel sözlerinizden de yazın, beni ruhlandırın. Hələlik əziz dostlarım, yeni videolarda görüşənədək Allah'a emanet olun.